ki ən gözəl oğlanlar, idmançı uşaqlar, 30 dırlılar narkotika 6 aydan sonra onun evində heç bir əşya qalmır. Hamısını satır verin narkom narkomaniya. Narkotikiyə. Hüquq məzərqanlarının Hacı Məmmədovları bu günləri, bu günləri əksəriyyəti narkotikalverinə şariktir. Narkomaniya əsrin bəlasıdır. O insanları məhv edir və ölümə sürükleyir. Buna görə də hər birimiz onunla mübarizə aparmalıyıq. Bu mövzuda Zahid Pri Mikaylov adlı Facebook istifadəçisi öz fikirlərini bildirib. O, hər kəsi Azərbaycan gənclərini bu bəladan qorumağa çağırır. Əlavə edir ki, bəzi polis və məhkəmədə çalışan şəxslər bu biznesə daha da dəstək verir. Ətraflı vətəndaşın öz dilindən dinləyək. Mən bu günləri bütün Azərbaycan xalqına zümrüt demək istəyirəm. Hörmətli cənab yoldaşlar, Xanımlar, baylar. Bu gün Azərbaycanın ən böyük belalarından biri narkomaniyadır. Narkomaniya bu gün Azərbaycanda xərçəx şey xəstəliyi kimi yayılıb. Gənclərimiz hamısı məhvə gedir. Əgər proseslər belə bir getsə, 10 ildən, 20 ildən sonra Azərbaycanda insanlar ölmüş insanları bastırmağa bir dənə bizim İnsanın işi xeyirə tapılmayacaq. Necə ki 41-45-ci müharibəsində Ukraynanın, Belarusiyanın kətlərində rayonlarında demək, insanlar öləndə orada adam tapırlar onu basdırmaq. Ancaq adanlar eləyib. Bu həm ya xəbərdarlıq olmalıdır. Nər Bu günlərdə nə Kamaniya hamını qapsın deyir. Gənclərin hamısını otuzdururlar. Nə Kamaniya. Bu günləri bütün çayxanalarda, bütün kafelərdə gənclər hamısı oturub şüşə narkotikaz eləyir. Bunu niyə maraqlanan yoxdur ki, bu Azərbaycanla nə tər gətirilir? Bəzi-bəzi dövlət məmurları, bəzi-bəzi yüksək cinli insanlar narkomaniyanı, narkotikanı öz gəlir mənbəyinə çevirib. Niyə? Öz xoşbağlıqlarını bədbaxt insanların üzərinə qurmaqla. Demək, mən zəllətli olmalıyam, mənim balam zəllətli olmalıdır. Bütün insanların övladları məhbul olmalıdı, kimlərinsə cibləri dolmalıdır. Yox, bu mümkün deyil bu. Mümkündür. Həmə, həmə həm bir nəfər kimi belə haqsız işlərə qarşı mübarizə aparmalıdır. Azərbaycan Respublikasının prezidenti bu günlərdə hər bir insanın məqsəd görkü ictimai nəzarətlə bağlı həm haqsızlığa qarşı mübarizə aparmalıdır. Bildirməlidir. Mən Azərbaycanın bütün ayaqdan yuxarı düşmüş hamısı, bütün insanların hapsına müraciət eləyirəm. Gənclərimiz batıb gedir. Ölkə ağır vəziyyətdədir. Gənclər yoxdur. Gənclər hamısı düşələrdə. Gə en gözəl oğlanlar, idmançı uşaqlar, 30 dər olan narkotika 6 aydan sonra onun evində heç bir əşya qalmır. Hamsını satır verinlər narkom narkomaniya, narkotikiyə. Hüquq mənzər qanlarının Hacı Məmmədovları bu günləri, bu günləri əksəriyyəti narkotikalverinə şərikdir. Bütün istintaqlarda, bütün istintaqlarda qaribsəfaxları var. Narkotik satanların pulunu alıb qolərlər adlarına əşəllər onlara onlara xeyir verməsin. Qollar atlarına korrupsiyayla bağlı. Demək, bütün istintaqlarda narkotikayla bağlı qırb şəfaqlar var. Həmin korrupsiyada nə e, demək məqsəd nə, necə olur? E, narkotik satanları, millətin balalarını məhv edənlərin tutullar, ifşalanırlar. Bulların hamsını pulunu aldılar deyirlər axı. Gəl belə eləyək. Sən narkotik satan kimi bir səni aform tələsəsin təqib gedişində 7-10 il 12 il iş verəcəklər. Hesabını ver. Hesab ver. Gətirəsən sənə bir 0-dan 3-ə verək. 3 ay, 6 ay, 5 ay, 1 il. Bunla da canını qutar. Bax, bax, bu məsələ bu burdan başlayır. Demək, belə haqsız. Bütünləri bu günləri yoxlasalar bütün istintaq, bütün istintaq faqlarında hamsında xarici faqlar var. Onlara də öyrədirlər ki, siz deyən ki, tanımadığım bir adamdan almışam. Qardaş, heç bir adam, heç bir adamdan, heç bir adam, heç bir adamdan tanımadığım adam, adamdan narkotik almaz. Demək, belə çıxır ki, Mars planetindən, Ay planetindən kimlərsə gətirib burada tanımadığı adamlara narkotikanı veriblər. Bunlar demək qayıdıb çıxıb gediblər. Görün nə qədər oyunlar gəlir. Mən Azərbaycanın bütün dövlət rə rəsmilərinə, Azərbaycanı idarə edən şəxslərin üzüm deyirəm. Yoxlayın, görün Azərbaycan istintaqlarında vəziyyət nə yerdədir? Prokurorlar ciblərini doldurur, məhkəmələr ciblərini doldurur, rəislər ciblərini doldurur. Narkomaniyə bahanə adamlar həmsiz ciblərini doldurur. Nəticədə Azərbaycan xalqı, Azərbaycan xalqının balaları məhv olur. Niyə demirsiniz bunu? Deyin. Deyin. Azərbaycan xalqını məhv eləyirlər. O pulları narkomaniyanın bağladığı pulları yadınızda saxlayın, siz yə bilməyəcəksiniz. Azərbaycan xalqını məhv eləmirəm. Azərbaycan dövlətlərini qoruyuram. 44 günlü mübaribədə gördünüz. Ermənlərin ata-batasının yanında da bizim övladlarımız. Belə oğulları biz qorumalıyıq. Amma belə oğulları biz nər komandiyanlar məhv eləyirik. Bir şeyi yadınızda saxlayın. 88-ci ildən bu günə qədər torpaqlar işğal olunandan bəri demək Qarabağ cəbhəsində Hələ çalanları da müqayisə eləyək, narkotikadan olanları da. Narkotika, narkomaniya Qarabağ şəhidlərindən çox Azərbaycan xalqına demək şəhid verib. Amma heç kəs mübarizə aparmır. Hani bu milli məclis? Hani ölkənin saçqalları? Formal şeylər də həmsə. Mən bunların birinə də inanmıram. Hani? Gəlin də, gəlin kişiliyinizi çatır, məni çağırın, yığın o rəisləri, prokurorları, mən onların hamısına məsəl söz məqamları, hamısına mən sözümü deyim. Onların boğazına quruxu məre tutulmalı lazımdır. Bu günləri onlar mənbəyaqları yuxarıda qeyd elədiyim kimi öz xoşbahtlıqlarını bu xalqın badbaxtlığı üzərinə qururlar.